Daçmaz Xudat yolu bugün səhərdən çox güclü duman var. Hardasa 20-30 metrdən sonra görünmür. Bak görürsünüz. Maşınlar 20 metr qalandan sonra, 30 metr qalandan sonra gözə görünür. Çox sıx dumandı indi. Çəkəndə tam elə də effektiv görünmür. Ama maşınları dumandan çıxmağından bilərsiniz ki nə qədər məsafə görünmür. Belə havada ehtiyatlı sürmək lazımdır. Ötmə əməliyyatı eləmək olmaz. Yavaş yavaş sürüb mənzil başına çatmaq lazımdır. Bu isə Çiləgir yoludur. Burada daha ehtiyatlı olmaq lazımdır ki, yol dardır. Hər an qarşımıza başqa maşın çıxa bilər. Duman daha sıxdır burada. Dəmir yolu keçidini necə çəkim? İndi yaxşı gün çıxacaq, günəş çıxacaq. Daha doğrusu artıq çıxıb sadəcə şüaları yerə çatmış. Abi işıqsız gəlir maşın. Allah. Muhteşem köprü.